Martın 11-də Lənkəran şəhərində Qafqaz Media Tədqiqatlar Mərkəzi Konstitusiyaya ediləcək dəyişikliklərlə bağlı keçiriləcək referendumda müzakirəyə çıxarılacaq maddələr ətrafında ictimai debat təşkil etdi. Bizim bugünkü keçirdiyimiz forumun mövzusu hamıya bəllidir. Martın 18-də keçiriləcək Konstitusiyaya edilən dəyişikliklərlə bağlı referendum aktına edilən dəyişikliklər cəmiyyətin diqqət mərkəzindədir. Və onlar artıq 2 aydan artıqdır ki, bu məsələ cəmiyyətdə aktiv müzakirə olunan məsələlərdən biridir. Odur ki, bugünkü forumda da istərdik ki, bu məsələ cəmiyyətin, yəni belə toplaşmış cəmiyyət üzvlərinin iştirakı ilə və ekspertlərin rəyi dinlənilməklə bir birgə nəzər salaq. Mən biraz sadəcə 32-ci maddiyə 5-ci əlavə, 5-ci bənd olaraq göstərilən əlavədən əlavə bir neçə məsələnin də əslində medianı birbaşa və ya dolaylı təsir edəcəyi düşüncəsindəyəm. Bunlardan birincisi 32-ci maddə görürsünüz, şəxsi toxunulmazlıq hüququdur. Amma artıq bu şəxsi yox, həm də ailə həyatının toxunulmazlığı əlavə olunur bu məsələyə. Yəni, genişləndirilir məsələ. Amma orada əslində ən önəmli məsələ 3-cü bəndə olan cümlə əlavəsidir. Orada 3-cü bəndə göstərilir ki, qanunla müəyyən edilmiş hallar istisna olmaqla heç kəs onun barəsində onun xəbəri olmadan və etirazına baxmadan izlənə bilməz, video foto çəkilişinə, səs yazısına və digər bu cür hərəkətlərə məruz qoyula bilməz. İlk baxışdan çox təbiidir ki, bizim şəxsi həyatımız qorunmalıdır və qorunur. Amma mən ondan öncəki eyni ilə ifadəni oxuyuram Konstitusiyada, öz razılığı olmadan kimsənin şəxsi həyatı haqqında məlumatın toplanmasına, saxlanmasına, istifadəsinə və yayılmasına yol verilmir. Yəni, əslində bizim şəxsi həyatımızı Konstitusiya qoruyur. Nə bizim həyatımız haqqında informasiya toplana bilməz, nə saxlana bilməz, nə yayıla bilməz. Və bütün bu qorunduğu halda, təzədən Konstitusiya bir maddə əlavə edib ya da bir cümlə əlavə edib həmin maddəyə və burada şəxsin özünün razılığı olmadan onun şəklinin çəkilə bilməyəcəyi, eyni zamanda səsinin qeydə alına bilməyəcəyi, yaxud da ondan xəbərsiz, onunla bağlı hər hansı bir onun gizli, deyək ki, kamera ilə çəkilməsi və s. qadağan olunur. Bu ilk baxışdan artıq şəxsi həyatı keçən məsələdir. Yəni, diqqət eləsək, cəmiyyətdə bu və ya digər formada, burada media təmsilçiləri də var, bəzən informasiyaları açıq yoldan almaq mümkün olmur. Yəni, jurnalist gedir, deyək ki, məsul bir şəxsin yanına, JEK-in müdürünün yanındakı, burada kanalizasiya axır və həmin şəxs deyir ki, mən sadə müsahibə vermək istəmirəm. Onu bağla, məsəl üçün deyirəm də. Hansı ki, o işi ilə bağlı informasiya verməlidir cəmiyyətə. Jurnalist görür, informasiya ala bilmir, deyir, yaxşı, bağladım, kameranı indirir aşağı, bəzən də açıq qoyur və başlayır ondan danışmağa. O da müəyyən məsələləri başlayır izah eləməyə. Əslində o şəxsin xəbəri olmadan artıq sonu lentə alırsınız. Və beləliklə də bugünə qədər bu mümkün idi. Həmin şəxslə bağlı informasiya yayılırdı. Sadəcə kif haqqında qanunun 10.1-ci maddəsi var idi ki, orada göstərilirdi ki, gizli lent yazılarından hansı halda istifadə oluna bilər. Yəni, gizli lent yazılarının toplanması qadağan deyildi. Sadəcə istifadəsi qadağan idi və istifadəsi də yol verilən hallar vardı. İndi isə birbaşa artıq nə video çəkiliş aparıla bilər şəxsi etirazı varsa, ya da onun xəbəri yoxdursa. Yəni, təsəvvür edin ki, məsələn, mən gəlmişəm tədbirdə, yatmışam, gözlərimi yummuşam, yuxusuzam, yol gəlmişəm və kamera bunu diqqət çəkir və məni o cür lentə alır. Belə çıxır ki, artıq o məni öncə durquzmalıdır, təzdən yat, mən səni çəkim deməlidir. Yəni, və bu, təbii ki, bu mümkün olmayan bir texnikdir. Burada yazılır ki, qanunla müəyyən edilmiş hallarda, yəni bu qadağalar ola bilər, bilməz. O qanunla müəyyən edilmiş hallar nədir? Bu atılmır burada. Məsələn, tutaq ki, bugün hər hansı icra başçısının, prokurorun, məsələn, mən tutaq ki, gedib mən bir toyda ya da barda zatda tutaq ki, şəklini çəkə bilmərəm. Bunun mənim şəxsi həyatına müdaxilədir. İndi sabah tutaq ki, bu müəyyən bir iclaslı tədbirdir və bu da bilir ki, mən tutaq ki, müstəqil qəzetim və istəmir o şəkli mənim qəzetimdə olsun, orada da mənə qadağa qoya bilər bu. Deyər ki, mən istəmirəm sən mənim şəklimi çəkəsən. Və bu qanunla müəyyən olunmuş nədir? Yəni, bu atılmır. Burada, yəni, bu o qədər elastikdir ki, bunu sağa da fırlatmaq olar, sola da fırlatmaq olar ki, burada, yəni, istər-istəməz, yəni, jurnalistlər üçün qadağa yaranır olardı. Mən özüm də bilmək istəyərdim, məsələn, mən. Tutaq ki, konstitusiya ediləcək dəyişikliklərdən sonra media mühitində vəziyyət necə olacaq? Yəni, bizi nə gözləyir? Mən hesab edirəm ki, elə yəqin yadınızdadır, keçən həftənin cümə günü, yəni 6 mart tarixində artıq kütləvi informasiya vasitəsi haqqında qanuna bir dəyişiklik olundu və kütləvi informasiya mətbu orqanlarının
2 ay müddətinə dayandırılmasına aid olan 3 maddə əlavə olundu. Yəni bugünə qədər əslində KİV-i müvəqqəti dayandırılma kimi bir müddə yox idi. Amma bu əlavə olundu. Amma konstitusiyanın bu maddələri əgər referendumdan sonra bəli çıxarsa, sözsüz ki, müəyyən qanunlarımıza yenidən baxılacaq. O cümlədən həm radioyayım haqqında qanuna, həm kütləvi informasiya vasitələri haqqında qanuna, hətta ola bilsin ki, şəxsi həyat haqqında ayrıca qanun qəbul olunsun. Bu doğrudan da indiyə qədər biz bunun haqqında çox bəzi insanlar əziyyət də çəkib, təhqir də olunublar, ondan sonra cürbəcür məhkəmələrə də düşüblər, başqa sahələrdən olub və axır nəticə etibarilə heç bir tədbir görülsə də birazdan sonra görsən 5 aydan sonra, 3 aydan sonra görsən tamamilə yenə yaddan çıxdı, yenə haman hamandır. Əlaqsız bu qəzetlərdə, jurnallarda, fotoqraf və s. bunlarda çox tez-tez insanlar rastlaşır və tez-tez də biz təhriqlərə məruz qalırlar. Ona görə də bizim insanlar bu barada söhbətdə olub çox alqışlayırıq bu zadı dəyişikliyində müəyyən qədər. Ola bilsin bəziləri bununla o qədər də ürəkdən razı döyürlər buna ki, belə bir zadı. O da görürlər ki, öz mənafiələrin başqa zadı yoxdur. Xalqın, insanların, cəmatın mənafiyini güdmürlər. Bu vasitə göstərilir, qanunla müəyyən edilmiş hallar istisna olmaqla, heç kəsin onun xəbəri olmadan və ya etirazına baxmadan izlənilə bilməz, video və foto çəkilişinə, səs yazışına və digər bu cür hərəkətlərə məruz qala bilməz. Eyni zamanda bu video, audio yazıların sübut kimi qəbul olmamasına toxunmuşdur. Əvvəl də bu qanunverici öz əksini tapan iddialar olmuşdur cinayət prosesual cəzasında. Hətta bugünkü gündə bunun əsas qanuna daxil olması bilavasitə geridən söhbətlərin təsdiqidir ki, əsas məqsəd insan hüquqlarının qorunmasına, insanın təhlükəsinin təmin olunmasında əksini tapmışdır. Qanun ondan ibarətdir ki, ümumiyyətlə 101-ci maddə ilə əlavə dəyişikliklərlə mən şəxsən bir vətəndaş kimi tamamilə razıyam. Məni qane edir. Amma hashtag 4-cü maddə var orada, konstitusiyada. Məlim toxumdur, Əliskər Məlim ki, orada hashtag 4-cü maddə ilə 101-ci maddənin analogiyası aparılsaydı, mən onu 100% dəstəkləyərdim. Amma sualım ondan ibarətdir. Bildiyiniz kimi, biz Avropaya inteqrasiya yolunu seçmişik. Yəni, bu bir mənalıdır. Mən öyrənmək istəyirəm. Avropanın bir maddə ölkəsi var da, Sövəl Avropa Birliyindən gəlir. Orada belə bir təcrübə var mı? Biz Şahin müəllimlə, Şahin Əliyevlə bir televiziya debatında da oxşar fərqli fikirlər söylədik. Bir konstitusiya dəyişikliyi aparılan zaman hökmən bütün normalar diqqətlə ölçülüb biçilməlidir. Bax, müharibə şəraitində ifadəsi konstitusiya norma deyil, dedim bunu. Müharibə anlayışı var, müharibə zamanı anlayışı var. İndi bax, bir məsələ deyim, 93-cü ildə Heydər Əliyev prezident seçilən zaman Əbülfəz Elçibəyin yerinə müharibə şəraiti də hərbi əməliyyat gedirdi. O norma bugün var olsaydı o gün, o zaman belə çıxır ki, həmin şərait davam eləməliydi ömrü boyu. Yəni, bu yaxşı da ola bilir, pis də ola bilir. Yəni, bir normanı gətiririksə, pisin də davam ola bilir, yaxşının da davam ola bilir. Ona görə də əslində, xalqın seçmək hüququ ki, konstitusiyada göstərilib 5 ildən bir seçir, onu məncə məhdudlaşdırmaq heç bir halda yol verilməzdir. Rəşad Qurbanlı, Məğrur Mərd, Kanal 13.